Yalın əlləriyle düşməni dilim-dilim dedilər və o şuanı azad elədilər. Hələ də tarixdə bütün dünya hərbiçiləri deyək. Mən halkları demirəm, onlar bilməz. Daha çox hərb sahəsində məşğul olanlar bilər ki, o qalanın alınması hansı zəhmətlə, hansı şeylə alınıb ki, hələ də o təcrübə yaşayacaq. Onun haqqında yüzlərlə kitablar yazılacaq. Füzulin alınması barədə, şuanın alınması barədə. Və hər dəfə o torpaqlar alınanda Ali Başkomandanımız İlham Əliyev deyirdi ki, bu elə asanlıqla başa gəlmir. Görün, burada nə cür idiqlərimiz öz canlarını qurban verir. Və gələcəkdə bunlar haqqında tarix, cildlər və kitablar yazacaqlar. Və gələcək nəsillər öyrənəcək. Necə ki, biz deyirik ki, Babəkimiz belə gitti, ondan sonra Köroğlu və digər idiqlərimiz. Və burada unutmaq olmaz ki, Birinci Dünya Müharibəsində bizim qəhrəmanlarımız, Qızıl Ulduzlarımız var idi. Əz Aslanov kimi və digər Qızıl Ulduzlarımız, onlar biz unutmuruq həmişə. Onlar haqqında da uşaqlara məlumat verirsiniz, onlar haqqında tədbirlər keçirilir ki, bizim xalqımız qəhrəman xalqıdır. Hər zaman özünün igidliyi ilə, özünün vətənpərvərliyi ilə, vətəni sevməsi ilə seçilən xalqımız olur. Və bunu da bizim cavanlarımız sübut etdilər və öz qanlarıyla bizim qisasımızı aldılar. Azərbaycan xalqının qisasını aldılar, torpaqlarımız azad oldu. Və mən onlara Allah rəhmət eləsin deyirəm. Məkanları cənnət olsun, qonsuz onlar cənnətlərdir. Onları boya başa çatdıran valideynlərinə, müəllimlərinə, çox sağ olsun deyirəm və onların qarşısında baş əyirik bizim hamımız. Və tarix Azərbaycan nə qədər yaşayacaqsa, xalqımız nə qədər bu dünya var olduqca, onlar insan xalqımızın qəlbində, tarixlərdə yaşayacaqlar əbədi olar. Allah rəhmət eləsin. Bu müharibə təkcə torpaq müharibəsi deyil. Bu müharibə vicdan müharibəsi, namus müharibəsi, bərabər. Bir mənəviyyatdan nə varsa, onun hamısından içində qalırdı. Allah'ın şükür ki, halkımız birləşdi. İkidlərimiz də gedib bütün bu məsələni həllələr və torpağımızı inşallah azad edərlər. Bu da qürur vericidir. Bizə təslim etdik çox şükür olsunlar ki, bugün Qarabağın ən ucdar yerlərində Azərbaycan bayrağı da var. Azərbaycan əsgərinin mübarək qədəmləri olaraq dəyirsən. Şah Gündüzün bütün şəhidlərimiz kimi, digərləri kimi, Şah Gündüzün də fərqli, ailədə də, cəmiyyətdə də, olduğu yerdə də fərqli olduğu özünü hələ uşaqlıqdan görürsən. Bu bütün şəhidlərin hamısında belə, inanın. Mən televiziyada, qəzətdən oxuyuram, qolasıdan, bir şəhidin atası, anası, o şəhidin uşaqlığı haqqında nəfər danışırsa, mən elə bilirəm ki, elə Şah Gündüzdən. Bunlar hamısı sanki bir xarakterdə böyüklər, eyni xasiyyətdə olublar, eyni düşüncədə olublar. Allahın bir seçilmişləri idi. Yəcən vaxtınızı çox almayın. Bir vətən sevdalı insandı. O, Azərbaycanın hər yerini sevir. Hər bir növdəsini, aranlıq, dağlı, bütövlükdə Azərbaycan olublar. Azərbaycan aşıq idi. Və Bərdiyə onun xüsusi bir qəlbəti vardı. Siz bu kitabı okuyanda onu görəcəksiniz. Burada Bərdə ilə bağlı Şah Gündüzün iki yazısı var. Bərdə ilə bağlı olan iki yazısı var. İkisi də çox gözəl, özə çox belə canlıqda seçib. O publisistik ilə sanki həm bir o şey kimi, həm publisistik, həm bədii formada yazıb hər ikisini də. Siz oxuyanda görəsiniz orada Bərdənin nə cür təsvir edir, nə dərd təsvir edir və Bərdəyə sevgisini hiss edirsiniz. Bu kitabın ilk təqdimatı da bugün Bərdə şəhərinin olması haqqı işləri təsadüfdir. Bu da görülür Allahın bir qismətidir. Bu kitab təzə çıxdı. İndiyə qədər hələ bunun təqdimatı olacaq, bu başqa da olacaq, başqa bir təqdimatı olacaq.
Ancaq ilk təqdimatın da elə Bərdədə keçirilməsi də məncə şampiyonun olması deməkdir. İnşallah gün ömür olsun ki, tezliklə işğaldan azad olunmuş torpaqlarımızla əhalimiz qayıtsın. Artıq biz məcbur köşkündə ölür. Qaydaq gedək və o yerdə də belə kitablara, yaş vaxtımız və digər millət və şərt bərəndində olan kitablarımızın təqdimatı o yerlərdə də keçirək. Sizlər də dəvət edək ora, gəlib orada iştirak edəsiniz. Yəni, gözünüz üstə həmişə deyiriz. Bir daha çox sağ olun, təşəkkür edirəm, həyatınız və Allah köməkiniz olsun. Həyatın yolları dağlı, daşlıdır. Şirin xatirələr gül naxışlıdır. Düşmən gülləsindən ölüm yaxşıdır. Namərd dost arxadan vurana qədər. Uzaqdan görünən o dağlar bizim. Tükənib hövsələ qalmayıb gözüm. Gündüzəm həsrətdən qatlanmaz bizim. Laçın torpağına çökənə qədər. Bir müsbahat daşıyır. Mən qürur duyuram ki, mənim nəslimdə belə bir git ol yetişir. Mən qürur duyuram ki, Şafiniz adı gələndə mən başımı uzaq tuturam. Bizim qürur yerimizdir. Mən inanam ki, təkcə bir nəsli yox. Tövb Respublikanın qürur yeri, xalqın qürur yeri Şafinizimiz var. Şafiniz haqqında gəlirəm, çox danışmaq olar, saatlarla, sutqalarla danışmaq olar. Amma bir neçə kəlmə demək istəyirəm, deyil. Ölüm sevinməsin qoyub, ömrünü verin bada, deyil qədrini canından daha əziz bilərlər. Şirin bir xatirə tək qalacaq dünyada, sevərək yaşayanlar, sevərək görənlər. Şahgündüz sevdi, vətəni ilə sevdi ki, çox adamı sevə bilmədi ki, sevdi. Şahgündüz elə sevdi ki, o vətəni, biz ona yüklə elədik. Sevdini ondan ödəndik, vətəni nətər sevmək olar. Şahgündüz elə sevdi vətəni və sevərək də dünyadan köçdü. Şahgündüz həm də bir iqidlə, iqid olmaq ilə yaxşı, həm də adının qabağında bir neçə tarixə yazılan sözlər, çox adam bazarmadı. Şahgündüz aşıq Şahgündüz oldu. Şahgündüz şair Şahgündüz oldu. Şahgündüz neftçi Şahgündüz oldu. Şahgündüz xeyriyyəçi Şahgündüz oldu. Bəlkə də çoxunuz bilir. Şahgündüz xeyriyyəçi. İlk maaşın alanından, əlinə pul gələndən xeyriyyəçi ilə çıxdı. Heç vaxt Şahgündüz haqqında danışa bilmiyorsam, bəhərlərdən çox olur. Şahgündüz uşaqlığından da təhvərdir. Yəni gözümüzün qabağında görülmüşdür Şahgündüz. O zəhmətlə, Üniversitetə də zəhmətlə qəbul oldu, öz işinə də zəhmətlə qəbul oldu. O, amma buna baxmayaq, hər şeyi göz önünə aldı. Valideynlər qarşısında başlayıram, Allahdan səbir diləyirəm. Yəni ki, Allah bütün şərtlərə rəhm edirəsin. Şahgündüz təhsilin yox.